السلام عليكم ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Birincisi, əziz və dəyərli müsəlman bacı və qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə uca və böyük olan Rəbbinizdən haqq təqvası ilə qorxmağı nəsiyyət edirəm. Əlhamdülillah ki, bir neçə ay bundan öncə biz əşariliyə barəsində geniş bir məlumat verdik dinləyicilərimizə və söylədik ki, Əbu'l-Həsən Əl-Əşair rahmehullah kimdir və onun həyat yolu necə olub və bu insan barəsində geniş məlumat verdi və həmçinin əşariliyi barəsində danışdıq ki, onların etiqadı, görüşləri və mənhəcləri nədir və Quran və sünnədə nədə ziddilər və istəyənlər qayıdıb o dərsi dinləyib və həmçinin Əbu'l-Həsən Əl-Əşari rahimahullah barəsində də məlumat toplaya bilərlər, çünki şeyx ömrünün sonunda Allah subhanə və teala ona gözəl bir şəkildə tövbə edib və öz ondan öncəki yəni etiqadından dönməsini ona nəsib etmiş və əlhamdülillah ki, şeyx böyük kitablar yazmışdı. Bu kitablardan Əl-İbanədir və həmçinin Məqalətül-İsləmiyyə kitablarını qeyd etmək olar və sələfin etiqadına, əhlüsünnənin etiqadına qayıtmışdı. Və bir neçə gün bundan öncə, düzü valla bu mövzulardan daha faydalı mövzular var, hansı ki, bu günləri müsəlmanların ehtiyacı daha çoxdur. Lakin bu cür nə zəlalət əhlinin çıxıb danışması və özlərini yəni güclə də olsa əhl-i sünnətə, dörd məhzəbə sırmaları adama təsir edir. Yəni kənardan dayanıb baxıb susmaq olmur. Mütləq cavab verməlisən. Çünki sussaq, bu xəbislər ayaqları yer alacaq və istədiklərini danışacaqlar ağızlarına gələnək. Və kanalların birində bu xəbis Əbu Mənsur Əl-Mətrudi kimdir adı altında bir video hazırlayıb. Video heç 10 dəqiqə çatmır. Yəni 10 dəqiqəyə yəni çatmır. Və deyir ki, başlığı da qoyub ki, Əhlüsünnənin böyük imamı Əhlüsünnənin böyük imamı Əbu Mənsur Əl-Mətrudi kimdir? Və təsəvvür edin ki, bu insan özü də həmin o məhzəbə özünü nisbət edir, Mətrudiliyə və onun üsulları, onun qaydaları ilə getdiyini söyləyir. Öz məhzəbinin banisi varəsində 10 dəqiqə olmur ki, danışır. Yəni 10 dəqiqəyə çatmır. 9 dəqiqə neçə saniyə danışır. Və o 9 dəqiqə 30 saniyənin içərisində öz məhzəbinin banisi barəsində cəmi 5 dənə cümlə işlədir. 5 cümlə. Və bu 5 cümlənin içərisində də ikisi səhiyyə daha yaxın, üçü isə ehtimal olan sözlər olur, cümlələr olur. Subhanallah, təsəvvür edin. Və düzdür, mən əşariliyi barəsində dərs hazırlayanda bu Əbu Mənsur Əl-Mətrudinin həyatına qısa da olsa baxmışdım. Və alimlər onun məçhul olduğunu, yəni bilinməyən, naməlum olduğunu söyləmişlər. Ona görə mən bugünkü mövzunun dərsimizin adını da elə məçhul Əbu Mənsur Əl-Mətrudi kimdir deyə qoymuşam ki, maraqlı olsun insanlara. Doğrudan da bu insan məçhuldur yoxsa bilinir, tanınır. Və toxunmuşdum və mənə də maraqlı oldu ki, daha dərindən araşdırım. Görə doğrudan da bu Əbu Mənsur Əl-Mətrudi kimdir və bunun həyatı haqqında məlumat varmı, yoxsa yoxdur? Və bu miskin xəbis cəmi cümlətəni öz alimi, yəni öz məhzəbinin banisi haqqında 5 dənə cümlə deyir. Və o dediyimiz kimi, o ikisi səhiyyə yaxın, üçü isə ehtimal olunan sözlərdir. Və bu bidətçi zəlalət əhli miskin deyir ki, yine onun sözlərini zikr edir, sonra inşallah mövzuya keçir. Deyir ki, onu sevməyənlər onu bir İslam düşməni kimi insanlara çatdırmağa çalışırlar. Onu sevməyənlər onu insanlara bir mötəzilə etiqadını daşıyan, onu yayanlar kimi çatdırırlar. Və yaxud da sonra deyir cəhmi kimi və s. kimi, yəni onu deyir insanlara çatdırmağa çalışırlar.
Və sonra deyir ki, onun həyatı haqqında geniş bir bilgi, yəni yoxdur. Çoxsu da deyir, təkrar-təkrar olunan sözlər. Yəni, məzhəbinin banisi barəsində alimlər, sonra gələn Mətrudi alimləri, Əbu Mənsur Əl-Mətrudi barəsində təkrar-təkrar hərə öz kitabında eyni 5 dənə cümləni götürüb, onu da qeyd eləyib. Və sonra deyir ki, məzhəbdə hənəfi olub, Əbu Əyyub Əl-Ənsariyə gedib çatır nəsli, kökü və deyir ki, subhanallah, görün nə deyir, onun dünyaya gəlməsi belə, ixtilaf vardır və deyir ki, onun doğumunu müəllimlərinə baxıb təyin edirlər. Yəni, dünyaya gəlməsi belə ixtilaflıdır. Onun doğumunu müəllimlərinə baxıb qeyd edirlər ki, ola bilər ki, bu yaşda olub və bu ildə doğulub. Və hədisçidir olmadığı üçün səyahətə ehtiyacıdır olmamışdır. Yəni, hədisçi olmadığı üçün səyahətə də belə ehtiyacı olmayıb bu insanın. Subhanallah, bu onun qeyd etdiyi cümlələr idi, qardaşlarım. 10 dəqiqə olmayan bir mövzu, dərsin adı Əhli Sünnənin böyük imamı Əbu Mənsur Əl-Mətrudi 5 dənə cümlə. Subhanallah lazım. Yəni, görün, bu miskin hansı məzhəbi təbliğ edir? Yaxşı, mən indi ondan geniş məlumat verəcəm. Həm ona, həm də dinləyən müsəlmanlara. Əlhamdülillah ki, bizim bu məsələdə heç bir şübhəmiz yoxdur. Sadəcə bir fayda olsun qardaşlarımız üçün, müsəlmanlar üçün ki, etiqadlarında daha da yəqin olsunlar. Və bu danışdıqlarım ən əsası həmin o miskini xəbisi dinləyənlər üçündür. Dinləyənlər üçündür ki, onlar baxsınlar və ibrət alsınlar və görsünlər dini kimdən öyrənirlər. Bu elmi kimdən götürürlər? Ona görə Sufyan əs-Sövri rahimehullah deyərdi ki, bu din sizin həyatınızdır. Baxın, deyir, kimdən götürürsünüz bunu? Yəni, bax, görsən, öz dinini, savadını, elmini kimdən götürürsən? Hansı ki, 5 dənə cümlə ilə öz məhzəbinin banisi haqqında danışa bilmir bu insan. Doğum tarixi belə şübhədədir, bilinmir hələ. Mən inşallah ki, ondan daha çox məlumat verəcəm və baxın, görün, kimi izləyirsiniz? Allahu Akbar. Deyir ki, Əbu Mənsur Əl-Mətrudi, Muhammed ibn-i Muhammed ibn-i Mahmud Əl-Mətrudi Əs-Səmərqəndi. Yəni, məlum olunduğu kimi adından Səmərqənddən olub. Səmərqənd də bilirsiniz ki, Özbəkistan ərazisidir. Və Mətrud da həmin o Səmərqənd şəhərinin yaxınlığında olan bir, belə deyək, köy deyək, kənd deyək, belə bir yerin adı olub. Və ora nisbət olunaraq ona bu cürlə ad verilib, Mətrudi. Və Səmərqəndin yaxınlığında olan Mətrud adlanan bir yerdə doğulub. Və deyir ki, doğum tarixi dəqiq məlum deyil. Lakin ölüm tarixini isə qeyd edirlər ki, Hicri 333-cü ildə, yəni miladi ilə 944-cü ildə Səmərqənddə ölüb bu insan. Doğum tarixi məlum deyil, ölüm tarixi isə 333-cü ildə, yəni Hicri ilə miladi ilə 944-cü ildə Səmərqənd şəhərində olub. Və deyilir ki, Türk əsilli olub. Yəni, Türk əsilli olub. Və deyilənə görə, dəyərli qardaşlarım, kəlam elminə mənsub olan bir qrupdur. Yəni, ümumiyyətlə, Əhl-i Sünnə və Cəmaatdan başqa nə qədər məhzəb təriqətlər var, onların hamısının əsasını kəlam elmi təşkil edir. İlmul kələm. Kəlam, yəni fəlsəfə elmi. Və deyilir ki, onun tərcümə-i halı barəsində məlumat yoxdur. Necə böyüyüb, kimlərdən elm alıb, elm üçün haraları səyahət edib, atası kimdir, anası kimdir, uşaqları kimdir, zövcəsi kimdir, müəllimləri kimdir, tələbələri kimdir? Bütün bunlar haqqında onun tərcümə-i halı haqqında məlumat yoxdur. Hətta alimlər qeyd edirlər ki, mətrudlər özləri belə, onun barədə heç bir məlumatı bilmirlər. Heç bir məlumatı bilmirlər. Necə ki, bu miskin xəbis 5 dənə cümlə qeyd etdi. Ondan artıq məlumatım yoxdur onun barədə. Subhanallah.
Halbuki bu onun etiqadını daşıyır. Onun məktəbini gedir. Və fəxrlə deyir ki, əhl-i sünnənin imamıdır. Və sonra deyir ki, atasıdır, səyahətidir, tələbələridir, müəllimləridir, ailəsidir, zövcəsidir. Bu barədə heç bir məlumat yoxdur. Səbəbini Allah subhanahu wa ta'ala bilir. Yəni, indi qeyd eləyəcəm hamısını, dəyərli qardaşlarım. Diqqətlə dinləyin məvzunu. Deyir ki, əslini, yəni onlar öz etiqadlarının əslini cəhmilərdən və möhtəzilərdən götürüblər. Bu miskin deyir ki, onu möhtəziliyə, cəhmiliyə aid edirlər. Halbuki onlar öz əsillərini cəhmilərdən və möhtəzili etiqadından götürüblər. Müəyyən şeylərdə fərqlənsə də, əsli qayıdır onların etiqadına. Baxırsan ki, onların dedikləri sözlərini bir barıca təvil edib yazırlar, yozublar. Əbul-Həsən Əl-Əşari rahimahullah ilə eyni dövrü bölüşüblər. Yəni, eyni vaxtda, eyni dövrdə yaşayıblar. Lakin, görüşdükləri, yəni bir-birinə görüşmələri məlum deyil və görüşməyiblər deyiblər. Daha doğru olur ki, görüşməyiblər. Amma eyni dövrdə vaxtda yaşayıblar. Və sonra deyilir ki, cəhmilər və möhtəzilər etiqadında olanlar kəlam elminin ilk daşıyıcıları və bu elmi ilk yayanlar olublar. Cəhmilə və möhtəzilə etiqadında olanlar. Onun davamçıları isə olub məhdudilər və əşarilər. Bu kəlam elminin davamçıları olub məhdudilər və əşarilər. Yəni, kəlam odur ki, fəlsəfə. Hər bir şey öz ağılları ilə Quran və sünnədən önünə keçirmək. Quran və sünnənin önünə. Biz əlhəmdülillah ki, kəlam elmi barəsində qısa bir səs yazımız, videomuz var. Orada qeyd eləmişik bəzi alimlərin. İnşallah ki, bu dərsin ikinci hissəsində biz məhdudilərin etiqadını və onların Quran və sünnə zid olmaları barədə danışacaq. Orada qeyd eləyəcəm onları yenidən. Və deyir ki, və əşarilər məhdudə və həmçinin külləbilərdir. Və bilirsiniz ki, Abdullah ibn Külləb olur. Külləbilər də, yəni əşarilər, Əbul-Həsən Əl-Əşari öz həyat belə deyir, dövründə Abdullah ibn Külləblə rastlaşıb və o ilə da bir çox etiqadi məsələləri ondan da götürüb. Azğınlıqları söylədiyimiz kimi əşarilər barəsində olan dəstə də Allahın isimlərində, sifətlərində, qədər məsələlərində və deyilir ki, alimlər deyirlər ki, onlar qədər məsələlərində qədəri və cəbəridirlər. Qədərlərdən və cəbərlərdən bəzi şeyləri götürüb. İman məsələlərində əhl-i sünnətin müxalifə deyirlər, biz Hənəfi məzhəbindəyik. İmam Abu Hanifəyə daban-dabana ziddilər. Və həmçinin də Quran və sünnəyə bu məsələlərdə müxalif olublar. Bu məsələlərdə müxalif olublar. Özlərini Hənəfi məzhəbinə fiqdə aid edirlər. Və deyirlər ki, biz fiqdə Abu Hanifənin məzhəbindəyik. Lakin etiqadda İmam Abu Hanifəyə daban-dabana ziddilər. Ona görə də biz deyirik və söyləyirik ki, hər bir zaman ki, dörd məhzəb imamı bunların etiqadlarından uzaqdırlar. Bunların etiqadlarından uzaqdırlar. Və bunlarla heç bir əlaqələri yoxdur, dəyərli qardaşlarım. Buradan sual verirəm hər birinizə. İmam Abu Hanifə rahimahullah məhdudə olub məqər etiqadı? Əlbəttə deyəcəksiniz ki, yox. Çünki o vaxtı məhdud deyilən bir şey yox idi. Yaxşı, onda bunlar özlərini necə o dörd məhzəbə aid edə bilərlər? Və sonra bunlar, alimlər söyləyirlər ki, bunlar, yəni məhdudilər və əşarilər, möhtəzilə və cəhmilər arasında qızıl ortanı tutmaq, yəni qızıl orta deyilir, yəni onu tutmaq olub məqsədləri. Yəni müəyyən məsələləri cəhmilərə və möhtəzilərə müxalif olsalar da əsilləri, etiqadları oradan götürülür. Və dediyimiz kimi hətta məhdudi alimləri belə Əbu Mənsur Əl-Məhdudinin həyatı barəsində, tərcümə-yalı barəsində heç bir məlumatları yoxdur. Çox qısa 5 cümlə o dediyi kimi 5 dənə cümlədən ibarətdir. Və deyilir ki, Əbu Mənsur Əl-Məhdudi 258-ci ildə doğulub və o xəbisin dediyi kimi dünyaya gəlməsində ixtilaf vardır və
onun doğumunu müəllimlərə baxıb, müəllimlərinə baxıb təyin edirlər. 4 dənə müəlliminin adı zikr olunur. 4 dənə müəlliminin adı zikr olunur. Və inşallah o müəllimləri barəsində də danışacaq. Və deyilir ki, birinci al müəllimlərindən olucu Muhammed İbni Müqatil, Ər-Razi. 248-ci ildə dünyasını dəyişib bu, hicri ilə. Muhammed İbni Müqatil, Ər-Razi. 248-də dünyasını dəyişib. Və deyirlər ki, Əbu Mənsurun 10 yaşı vardısa bu zaman, deməli, doğumu 238-ə düşür. 248, çıxırsan aşağı 10 yaş. Əbu Mənsurun 10 yaşı olubsa, deməli, 238-ə düşür. Və deməli, 238-ə düşür. Və deyir ki, daha doğrusu üzr istəyirəm, deməli, Əbu Mənsur doğurub 258-ci ildə. Müəllimi, deməli, Muhammed İbni birincisi, deməli, Şeyx Nəsir Yəhiyyə Əl-Bəlxi ölüb 268-ci ildə. Və deyir ki, Əbu Mənsurun o vaxtı 10 yaşı var idi. Əbu Mənsurun o vaxtı 10 yaşı var idi. Yəni, birinci müəllimi Nəsir İbni Yəhiyyə Əl-Bəlxi 268-də dünyasını dəyişib. 10 yaş ondan çıxanda eləcə 258. Deyirlər ki, Əbu Mənsurun 10 yaşı var idi. Ölüb 333-də 75 il ömür sürüb. 75 il ömür sürüb. İndi keçirik ikinci müəlliminə. Muhammed İbni Müqatil Ər-Razi 248-də doğulub. Bu müəlliminin yaşı ilə götürəndə Əbu Mənsurun 10 yaşı var idisə, düşür doğumu 238-ə. Əgər 333-də ölübsə 95 yaş eləyir onda. Yəni, təsəvvür edin, yəni, baxın, görün, bu məhzəbin banisi barəsində nələr danışırlar. Müəllimləri 4 dənə olub və 4 dənə müəllimdən ikisini qeyd etdi ki, hərəsinin ölüm tarixləri ayrı-ayrıdır. 10 il çıxanda birində düşür, deməli, Əbu Mənsurun yaşı 200, deməli, doğumu 258-ci ilə, digərində düşür 238-ci ilə. Birincidə olur 75 il ömür sürüb, obursunda olur 95 il. Subhanallah lazım. Yəni, baxın ixtilafa. Hələ bunlar da səhiy deyil, Yəni, bu sadəcə o məhzəbin ondan sonra 300 il, 400 il sonra gələn baş bilənləri oturub belə sındırıblar ki, fikirləşiblər ki, yəni necə eləyək ki, buna heç olmasa bir tarix qeyd eləyək. Halbuki Allah Rasulü sallallahu aleyhi ve səlləmin doğum günü belə məlumdur. Hansı ay, gün, hamısı qeyd olunub. Və ondan sonra bura gələn bütün alimlərin hamısı həyatı məlumdur. Amma bu, Əhl-i Sünnənin imamıdır. Bunun barədə məlumat yoxdur. Çox qəribədir. Onun özünə sual vermək lazımdır. Necə olub bu belə? Və sonra burada dəyərli qardaşlarım, deməli, Dr. Muhammed Səid Əl-Əfqani, yəni Əfqani var, deyir ki, Mətrudinin, Əbu Mənsur Əl-Mətrudinin Bəsrəyə səyahəti əqidədə müzakirələrə görə 22 dəfədən çox olub. Yəni, şeyxi barəsində deyir ki, Bəsrəyə 22 dəfədən çox gəlib Səmərqənddən mübahisələr eləmək üçün eytiqadı məsələlərdir və həmçində başqa bir yerdə qeyd edir və deyir ki, və dediklərinə heç bir dəlil gətirmir. Yəni, demir ki, filan kitabdan götürmüşəm, filan mənbədən, filan dəlildir. Sadəcə elə belə qeyd edir və bu ilə özünü daha da salır zəlalətə, azğınlığa və ya çaşqınlığa. Və sonra deyir ki, İmam Məhdud 12 dənədir xəlifə görüb. 12 dənədir xəlifə görüb. İndi təsəvvür edin ki, dəyərli qardaşlarım, araşdırmalara görə, deməli, Şəmsuddin İbni Muhammed, Əşraf İbni Keysər, İbni Amir, Cəməl İbni Şah Əl-Əfqani Mətrudi adlı bir kitabı var və deyir ki, onun həyatı haqqında məlumat toplamaq istəyərsən, belə bir faqla üzləşir məlumat toplayan kimsə. Mətrudiliyin banisi olan bu şəxs barədə kitablarda heç bir məlumat yoxdur. Nə tarix kitablarında, nə təbəqat kitablarında, nə şəhərlər, buldan şəhərlər haqqında olan məlumatlarda, nə qramatika, nə siyer, heç bir kitablarda bu insan haqqında məlumat tapa bilməz. Bunu Mətrudi olan
İbn Amir Cemal İbn Şah Əl-Əfqani deyir, Məhdudiyyə kitabında. Və araşdırmalar göstərir ki, dəyərli qardaşlarım, bilirsiniz ki, Əhlüsünlə böyük alimləri olub. Ta Allah Resulü sallallahu aleyhi ve sellemlə bu yana, sahabələrdən tutmuş, tabinlərdən tutmuş, ətbə tabinlərdən tutmuş, dörd imam, ondan sonra gələn böyük ulemalar, alimlərin hamısının həyatı var. Hamısının həyatı siyer kitablarında, İmam Zəhəbinin Siyer Aləmin Ələnnübələ kitabında, Rical kitablarında, hamısında qeyd olunub. Cüzi bir məşhurluğu olan insanın haqqında məlumatlar var. İbn Kəsərin Bidə və Nihayə kitabı. Həmçin tarix kitablarında, tarix Dəməşq, tarix Bağdadi və s. kimi sərf, nəhv elmlərində, qramatika elmlərində, ərəb dili kitablarında, lüğət kitablarında, siyer kitablarında, cəhv və tədil kitablarında, halbuki İmam Zəhəbi Rahiməhullahın kitabları var cəhv və tədil haqqında, bütün alimlər, ravilər, tabinlər, sahabələr haqqında məlumatlar var orada. Amma Məhdudi haqqında yoxdur. Səhifə bomboşdur. Ağappaq. Səhifə ağappaqdır. Bilinmir bu insan kimdir, dəyərli müsəlmanlar. Allahu Akbar. Bu insan haqqında heç bir məlumat yoxdur. Ki bu insan buldan, yəni şəhərlər haqqında kitablar yazıblar alimlər ki, Bəsrəyə, Kufəyə, Mədinəyə, Məkkəyə hansı alimlər gəlib, gediblər. Onlar kimdən dərs alıblar? Bu insan haqqında heç bir məlumat yoxdur. Bilinmir bu insan Səmərqənddə yaşayıb ölüb, yoxsa oradan heç olmazsa bir dəfə də olsa ömründə çıxıb. Bilinmir dəyərli müsəlmanlar. Subhanallahi lazim. Və bu miskin xəbiz ağız dolusu qeyd edir ki, Əhlüsünnənin böyük imamı Əbu Mənsur Əl-Məhdudi. Allah-u Akbar, heç olmazsa onu qeyd eləmə. Allahdan qorx. Sənin o boyda məhzəbin banisi haqqında heç bir məlumat yoxdur. Heç bir məlumat yoxdur. Və tarixçilər deyirlər ki, haradasa Məhdudinin, Əbu Mənsur Əl-Məhdudinin ölümündən 200 il sonra onun belə deyək də elmi şifahi olaraq tələbələrinin dilindən başlayır yayılmağa şifahi olaraq belə deyirlər və 700 hicri 1300-cü ildə Osmanlının xilafəti zamanı artıq Məhdudiliyin çiçəkləndiyi bir dövr olur və artıq kitablar halına salınır onların etiqadları, üsulları, ideyaları, fikirləri Osmanlıların zamanında və şeyxlər deyirlər ki, tarixçilər deyirlər ki hətta İmam Məhdudidən sonra 400 il, 300 il, 400 il sonra yaşamış böyük alimlər olub. Təbərani, Əccərir Ət-Təbəri, İmam Zəhəbi, İbn Kəsir, İbn Teymiyyə, İbn Qeym, Rahiməhullah və s. böyük alimlər olub. Əbu Xatim Ər-Razi və onların heç birisi o insan haqqında məlumat verməyiblər. Deməyiblər ki, belə bir adam olub. Səmərqənddə, böyük əhlüsünlə alimidir. Siz təsəvvür edin ki, heç kəs tanımır. Heç kəs tanımayıb bu insanı. Və səhifə də bomboş olub onun səhifəsi. Allahu Akbar. Yəni, belə insan necə əhlüsünlənin böyük imamı ola bilər? Halbuki, İmam Şafin ondan qabaq yaşayıb. İmam Abu Hanifə ondan öncə yaşayıb. Baxın həyatı haqqında bütün məlumatlar var. Kimlərdən dərs alıb, atası, anası kim olub, harada oxuyub, hansı şəhərləri gezib. Əhlüsünlə imamı belə olmalıdır. Bu ilə tanınmalıdır. Sən nə ilə tanıdırsan? 5 dənə cümlə ilə öz imamını. Allahu Əkbar. İbn Teymiyyə rahiməhullah. Bircə cümlə işlədib onun barədə öz kitabında və deyib ki, Məhdudilər etiqadda eyni olublar cəhmilərlə və həmçinin külləbilərlə. Bir dənə bunu deyib. Başqa heç bir şey. İbn Teymiyyə rahiməhullah. Və başqa alimlər isə, yenə dediyim kimi, ondan sonra, ondan əvvəl yaşayan heç kəs onun barəsində məlumat verməyib dəyərli qardaşlarına. Heç bir məlumat verməyib. Ki, kim olub o? Yaxşı. Keçik onun müəllimlərinə. Deyir ki, 4 dənə müəllimi olub. Deməli, müəllimlərindən birincisi Əbu Bakır Əhməd Ər-Cürcani. Cəuzani də deyilir, Cürcani də deyilir. İndi orada oxunuşdan azıb.
Muhammed ibn Muqatil Er-Razi 248'de ölüb. Sonra Abdullah deməli Şeyh Nasir ibn Yahya Əl-Bəlxi 268'de dünyasını dəyişib. Dəyərli qardaşlarım, bu 4 dənə müəlliminin onun müəllimi olması barəsində heç bir səhih məlumat yoxdur. İmam Zəhəbi rahimahullah Muğni fi duafada zəif ravilər sırasında onun müəllimlərinin hamısının zəif ravi olduğunu söyləyir. Yəni, onlardan heç nə qəbul edilməz. Bu da onun müəllimləridir. Bu da onun müəllimləridir. Və bunu deyir İmam Zəhəb rahimahullah Muğni fi duafə kitabında Muhammed ibn Muqatil Ər-Razi haqqında. Subhanallah. Və heç bir məlumat yoxdur. Və bunların heç biri bunun müəllimlərini, ya laf fərziyə etsək belə onun müəllimi olublar. Alimlər deyirlər ki, onların heç biri hədis alimi olmayıb. Heç biri hədis alimi olmayıblar. Bax, bu günləri bu miskinin, bu xəbisin hədis əhlinə qarşı olan düşmənçiliyi buradan bilinir. Buradan bilinir Şeyx Albaniyə qarşı onun düşmənçiliyi. İnşallah ikinci sədə cavab verəcəm ona Allahın izniyle. Necə onun qəlbi yanır Albaniyə qarşı. Çünki bu insan səhih hədisin nə olduğunu bilmir, müəllimi kimi. Müəllimin xəbəri olmayıb səhih hədis nədir. Və miskin deyir ki, 50-dən çox kitabları olub, onun 2 dənəsi bizə gəlib çatıb. Təfsir kitabı və bir də tövhid kitabı. 2 dənə kitabı gəlib çatıb. Dəyərli müsəlmanlar, ona deyin ki, o kitabı, tövhid kitabını keçsin sizə. Bu keçsin sizə. Alimlər deyirlər ki, Allah ona rəhm etsin. Kaş ki, o kitabların adını tövhid, təfsir yox, fəlsəfə və s. qoysaydı, ondan yaxşı olardı. Fəlsəfə qoysaydı, ondan daha yaxşı olardı. Kitab anca ağlı, öz nəfsindən gələn, öz ağlından gələn sözlərdən ibarətdir. Necə ki, Səid Nursi. Səid Nursi, onun ləqəblərindən biri də Bədiyüzzaman olub. Səid Nursinin. 33 dənə risaləsi var, qırmızı risalələrdir. Açıb oxusan görəcəksən ki, ancaq öz ağlının sözlərində bir dənə ayə və hədis yoxdur. Ona görə də dəyərli müsəlmanlar, dəyərli qardaşlarım, yəni bunu həmişə bilin və yadınızda saxlayın ki, kəlam əhli sünnəni təzim etmirlər. Heç vaxt. Onlar bidətləri təzim edirlər. Öz bidətlərini, ona görə də öz bidətlərini insanlara yeritmək üçün bidət həsənə, yaxşı bidət deyiblər. Yaxşı bidətdə heç nə olmaz. Onlar heç vaxt sünnəni təzim etmirlər. Həmişə bidətlərini təzim edirlər. Allahu Əkbər. İki dənə kitabı və şeyxlərdən biri deyir ki, mən onun deyir, təfsir kitabını, tövhid kitabını oxudum. O kitab uydurma, zəif və səhih olmayan rəvayətlərlə dolub daşır deyir. Və bu insanın kitabında o elə uydurma hədislər var ki, o uydurma hədislər başqa heç bir kitabda yoxdur. Ancaq onun kitabında var. Haradan yazıb onları bir Allah bilir. Təsəvvür edirsiniz? Təfsir və tövhid kitabı. Deyin o miskinə xəbisə keçsin sizə o kitabı. Alim deyir ki, o kitabda zəif və uydurma və elə bir uydurma hədisləri var ki, onun kitabından başqa kitablarda yoxdur uydurma hədislər. O rəvayətlər. Bu da deyir nədir? Nəyə görədir? Çünki bu insan hədis elmindən xəbəri olmayıb. Hədis əhlinin nə olduğunu bilməyib. Alimlərin həyatına baxın. İmam Buxari rahimahullah deyir ki, yüzlərlə şəhərlər gezdim. Elm əhli ilə görüşdüm. Onlardan hədislər dinlədim. Bu insanın müəllimi olmayıb axı hansısa bir hədis dinləsin. Ancaq kəlamdan, fəlsəfədən başqa. Belə insan əhl-i sünnənin imamı ola bilərmi? Ola bilərmi belə bir insan əhl-i sünnənin imamı? Əbədən. Əbədən. Belə bir insan İmam Əbu Hanifəyə müqayisə ola bilərmi? Tay tutula bilərmi? Əbədən. Gecə də gündüz bir-birinə ayrı olduğu kimi onlar da bir-birlərindən uzaqdır. Məşriq və məğrib kimi. Subhanallah lazım. Sonra dediyimiz kimi dəyərli qardaşlarım və burada deməli, şeyxlərdən birinin sözü qeyd olunur və şeyx deyir ki, deməli, əşarilər və həmçində məhdudilərdir
və Mətrudilər də Əbu Mənsur Əl-Mətrudinin davamçılarıdır. Əhlüsünnənin ikinci imamı sayırlar onu. Özlərini Hənəfi fikrinə aid edirlər. Bu məktəbin əksər davamçıları Mətrudilərdir. Bu insan çox mübahisə etməyi, Allahın sifətlərində və isimlərində fəlsəfəyə dalmağı, onlardan heç vaxt hədis əhli, tabin və sahabə sözlərini dir görməzsinizdir. Allahu Akbar. Bunlar bəyənmirlər Şeyx Albani rahimahullah. Miskin. Şeyx Albani rahimahullahın kitablarına bax. Ayə hədisdən başqa bir şey yoxdur. Muhammed ibn Abdullah rahimahullah bəyənmir bu xəbis. Aç onun tövhid kitabını, sonra aç həmin o Mənsur Mətrudinin tövhid kitabını. Qoy müqayisə elə. Quran, sünnə, ayə və hədisdə. Bununki isə ancaq ağıl, fəlsəfə, nağıl. Vəssalam. Və sonra deyir ki, şeyx deyir ki, və burada gətirir və deyir ki, insanların sünnədən uzaq qalmaları, öz alimlərini tanımaqları əşariliyin və məhdrudiliyin yayılmasına nədir? Təkan olub, səbəb olmuşdur, deyir. Subhanallahı lazım. Sonra, deməli, dəyərli qardaşlarım, deməli, burada maraqlı bir şey də qeyd edim ki, bəlkə də o miskin bilmir, örgənsin, heç olmasa. Yəni, bəzən mənə qardaşlar deyirlər ki, niyə görə belə sərt şəkildə cavab verirsən, Kemal? Vallahi ki, mənim dediyim sözlər onun üçün, belə deyir, o bizdə misal var, deyir ki, toya gediləsidir. Onun alimlərə qarşı etdiyindən toya gediləsidir. Mən o xəbisə demişəm, işin yoxdur əhlüsünün alimləri ilə. Yəni, əgər hər hansısa biri kimsəni müqayisə elə, müzakirə eləmək istəyirsən, sən öz alimlərini qoy ortalığa, müəllimlərini. Başda müzakirə eləmək onları nə qədər istəyirsən. Nə qədər səhərdən axşama kimi danışsan, qutarmayacaq onların səhvləri, xətaları. Amma əhlüsünün alimləri ilə işin yoxdur. Və mənə deyirlər ki, niyə görə bu ilə belə danışdı? Və əlhəmdülə, bu insan layiqdir ki, bu ilə belə danışdı. Niyə görə mən onun abisi olan Ramazanla bu cünə danışmıyor? Çünki o, əlhəmdülə ki, o insan alimlər barəsində danışanda aşağılayıcı sözlərlə danışmır, kinayə ilə danışmır. Bax, o ilə mən istənilən vaxtı oturub söhbət eləməyə hazıram. Haçan istəyir, gəldi, zəng etsin, oturaq söhbət eləyə inşallah. Bu məsələləri aydınlaşdıraq o ilə. Amma bu xəbis yox. Bu xəbisin bir dənə şeyə çatışmır. Boynunun ardından bir dənə Həzrət Abbas şirləsi deyilsə, düzələcək o. Və salam. Və deyib, bir şey də qeyd edim ki, Mətrudilər, dəyərli qardaşlarım, Mətrudilər özləri də öz içərlərindən bölünürlər. Hətta onların içərisində elələri vardır ki, obursu məktəbi təkfir edir. Bir məktəb digər məktəbi təkfir edir. Və bu məktəblər içərisində qeyd ediblər, Dərbənd məktəbi var. Hansı ki, deyir ki, onlar etiqatlarında qəbirpərəsliyi var. Yəni, təvəssülü, bilirik ki, təvəssül ibadətdir. Təvəssülü insanlara elə örgədirlər ki, insanlar gedir ölülərdən istəyir. Və Şeyh Xəlil Əhməd Səxranfuri deməli, həmin o Dərbənd məktəbindəndir. Məsələn, sonra var burada Kövsəri məktəbi var. Muhammed Zahid Əl-Kövsə Əl-Hənəfi Əl-Mətrudidir. Sünnə imamlarını təqqir etmək onlara mücəssimə, müşəbbihə deməklə məşğurdurlar. Ələ xüsusda İbn-i Batdı, Dərəqüddi, Əcuriyə, Xüzeymiyə. Təvəssül adı altında insanları ibadət, ölülərə ibadətə çağırmaqdır. Sələflərə qarşı ən çox vuruşan da bunlardır. Bəlkə soruşmaq lazımdır o xəbisdən ki, o hansı məktəbdəndir? Qoy sizə desin. Yəni ki, Kövsəri olar. Sonra burada var Barelvi məktəbi var və Əhməd Ridəxan Əl-Əfqani, Əl-Mətrudi, Əs-Sufi ona nisbət edirlər. Şeyxləri təzim etmək, övliyaları müəyyən bir dərəcələrə qaldırmaq və bu məktəbin əsasıdır. Bu məktəb əvvəlki məktəbi, Dərbənd məktəbini təkvir edir. Təsəvvür edirsiniz, öz aralarında belə qırırlar bir-birlərini bu məktəblər. Bu, görsən, mən sənə nə qədər məlumat verdim sənin Mətrudi əqidən barəsində. Məçhul Əbu Mənsur Əl-Mətrudi barəsində. Bəlkə də bunları bilirsəniz, sadəcə bu insanları çatdırmaq istəmirəm bunları. Yəni ki, sənə üçün faydalı olacaq. Və həmçinin də burdan demək istəyirəm ki, bu az bir məlumat idi. Bu çox az bir məlumat idi. Vallahi elə şeylər var ki, biabırçılıqlar ki, onları qeyd eləməmişəm. Onları qeyd eləməmişəm. Yetər ki, ağıllı insan üçün
bütün bu deyilənlərdən ibrət alsın. Bunlardan ibrət alsın. Bu insanlar zəlalət əhli olub və minlərlə, yüz minlərlə müsəlmanların əqidələrində azmalarına, doğru yoldan azmalarına, Quran və sünnəyə müxalif olmalarına səbəb olub. Və bu insanların İmam Əbu Hənifə ilə, İmam Şafi ilə, İmam Məlik ilə, İmam Əhməd ilə heç bir əlaqələri yoxdur, dəyərli müsəlmanlar. Vallahi ki, yoxdur. Bir Allah şahiddir ki, yoxdur. İnşallah, mövzunun ikinci hissəsində onların etiqadı barəsində xəbər verəcək. Allaha emanət olun. Allah subhanahu wa ta'ala dua edirəm ki, bu dərsimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, bərəkətli, faydalı dərslərdən etsin. Amin.